Qabaqcıl agrar rayonlardan olan Quba rayonunda suvarmanı tələb olunan səviyyədə həyata keçirmək məqsədi ilə Quba Suvarma Sistemləri İdarəsində əkin sahələrinin suvarılması nəzərdə tutulan tədbirlər planına uyğun uğurla yerinə yetirilir. Quba Suvarma Sistemləri İdarəsi rayonda 26.030 hektar suvarılan torpaq sahəsinə xidmət edir ki, həmin tələbatı mənbəyini dağlardan götürən 8 çay və rayon ərazisindən keçən Samur-Abşeron kanalından su götürməklə ödəyir. Rayon ərazisində suyun səmərəli istifadəni artırmaq məqsədi ilə torpaq məcralı kanalların beton ziyə alınması tədbirləri 2021-ci ildə də davam etdirilmişdir. Belki mənbəyini Ruxar çaydan götürən aşağı Xucadlı torpaq kanalının 1,4 km hissəsi beton ziyə alınmış və baş suqabıcı qurğu dikilərək istifadəyə verilmişdir. Bununla yanaşı Qudyal çaydan su götürən Əlbəxşi adlı torpaq kanalının 608 metr uzunluğunda hissəsi metal boru ilə əvəz olunmuş, baş suqabıcı qurğu dikilərək istifadəyə verilmişdir. Ümumilikdə hər iki kanalın torpaq məcəli kanalının beton ziyə alması tədbiri nəticəsində 900 hektar yaxın sahənin suvarma suyuna olan tələbatı xeyli dərəcədə yaxşılaşdırmışdır. Hazırda idarə tərəfindən yeni suvarılma mövsümünə hazırlıq işləri görülür. Bu məqsədlə torpaq məcralı kanallar Lil və Kölköstan təmizlənir. Quba Suvarma Sistemləri İdarəsinin mühəndisi Samir Məmməd Hüseynovun sözlərinə görə, ötən il suvarma şəbəkələrində 230 km uzunluğunda təmir-təmizləmə işləri görülüb. Sudan səmərəli istifadəni artırmaq məqsədi ilə su istifadəçilərinin suyun vaxtında və fasiləsiz ötürmək məqsədi ilə idarə tərəfindən mexanizm vasitəsilə kanallarda kanal təmizləmə tədbirləri görmüşdür ki, keçən ilin yekunlarında ümumilikdə 229,1 km uzunluğunda kanal şəbəkəsi lildən təmizlənmişdir. Bu isə 548,4 km həcmində lilin təmizlənməsi deməkdir. Mexanizm vasitəsilə kanallarda lildən təmizləmə tədbirləri ilə yanaşı çay məcralının təmizlənməsi tədbirləri görülmüşdür. Ötən il ərzində ümumilikdə çay məcralarında 965,6 km həcmində məcral təmizləmə işləri görülmüşdür. Görülən bu işlərlə yanaşı rayon ərazisindən keçən çayların daha çox təhlükə gözlənilən hissələrində daşqın və selə qarşı mübarizə tədbirləri görülərək çay məcraları təmizlənib, sahil qoruyucu və su istiqamətləndirici torpaq bəndlər qurulub. Samir Məmməd Hüseynovun sözlərinə əsasən, Quba rayonunda torpaq mülkiyyətçilərinin su təminatının yaxşılaşdırılması məqsədi ilə 10 ədəd yeni subartizyan quyusu istifadəyə verilib ki, bununla da rayonda son illər istifadəyə verilən subartizyan quyularının sayı 58-ə çatdırılıb. Daha 3 ədəd subartizyan quyusunun 2022-ci ilin birinci rübündə istifadəyə verilməsi nəzərdə tutulub. Xanım Xatun Vilayət Əkbər, Akif Şıxkərimli, Yenilik Gündəlik bilgi paylaşımı üçün.